İştirak üçün Fransa, Amerika, İran, Almanya, Böyük Britanya, İtalya, Kanada, İspanya və başqa 55 ölkədən 500-dən çox müraciət olsa da, onlardan yalnız 20 animasiya filmi müsabiqədə iştirak edib. Festival çərçivəsində Azərbaycan animasiyası kitabının təqdimatı da keçirilib. Kitabın ideya müəllifi Rəşid Ağamalıyevdir. Kitab Azərbaycanda animasiya filmlərinin yaranması və inkişaf tarixini əhatə edir. Kitabda həmçinin Leyla Novruzinin Güney Azərbaycanda animasiyanın inkişafı haqqında məqaləsi yer alıb. Animasiya festivalı ilə əlaqədar Azərbaycan animasiya filmlərinin sərgisi də keçirilib. Sərgidə animasiya filmlərinin yaranma tarixi, inkişafı, eləcə də illərlə balaca tamaşaçıların sevimli filmlərindən görüntülər sərgilənib. Həmçinin oktyabrın 21-də Müasir İncəsənət Mərkəzi Qalereyasında İran animasiya filmləri proqramı baş tutub. Tədbirdə 10 film təqdim edilib. Onlar arasında Milçəyi niyə öldürmək olmaz, Zamanın sədası, həmçinin yönətmən Davər Nəcəfinin Sürməli qız və digər filmlər nümayiş etdirilib. Yönətmən, animasiya filmlərinin inkişafı, eləcə də bu filmlərin Azərbaycan türkcəsində çəkilməyinin vacibliyini vurğulayıb. Davər Nəcəfi, İranda animasiya filminin indiki durumundan və bu sahəni gələcəkdə inkişaf elətdirmək üçün göstərdiyi səylərdən də danışıb. Yönətmən bu sahəyə uşaqları da cəlb etdiyini, onlara filmin çəkilmə texnikasının öyrətdiyini deyib.